Hakkında danışacağımız bina prokurorluk işçilerinin mənzil şəraitinin yaxşılaşdırılması üçün tikilmişdi. Amma indi baş verənlər əksini düşünməyə əsas verir. Hardan və necə axdığı tam anlaşılmır, amma bu binanın zirzəmisinə, liftinə arası kəsilmədən su dolur. Liftin içi de su dolmuştu dibi. Onun için şılaklarınızı sordur. Divarlar sökülüb, suya göre her yeri sökülüb. Yani keyfiyyatsız. Her adım başı tehlikede. Hatay rayonu. Ceyhun Həsənov 81 ünvanında 2 yıl önce tikilərə istifadə verilen hündür mertəbəli bina qəzalı vəziyyətdədir. Binanın kanalizasiya şəbəkəsində yaranan nasazlıq səbəbindən çirkab suları zirzəmiyə dolub. Binanın zirzəmsinə dolan qurum suları sakinlərin şikayəti əsasında motorlar vasitəsilə çəkilsə də, ancaq görünən odur ki, sızma olduğu üçün qurum suları yenidən zirzəmiyə dolub. Və bu da elə binanın bünövrəsini böyük təhlükə ilə üzə qoyub. Zirzəmiyyə dolan çirkab suları çəkilsə də hazırda bina üçün mövcud təhlükə qalmaqdadır. Binanın sifarişçisi olan Qayğı MTK-nın əməkdaşı Seyfəddin Qaralov deyir ki, binanın zirzəmisində yığılan sular vaxtilə qurum suların qurudularaq yerində binanın tikilməsinə görədir. Bina tikilərkən o qurum suları görməmişsiniz? Görmüşdük, var idi. Ancaq ki, qarşısını alması mümkün olmadı. Yox. Hazırda binanın birinci mərtəbəsindən zirzəmiyyə qurum sularının axını davam edir. Bu isə binadakı mənzillərlə yanaşı, binanın bünövrəsində yaratdığı təhlükəni biraz da artırır və nəticədə zirzəmi hissəsindəki suvaq qoparaq yerə tökülür. Bina istismara verilərkən aidiyyəti qurumlar tərəfindən müsbət rəy verilib. Bəs görəsən, binanın qurum suları üzərində tikilməsi yoxlama zamanı niyə nəzərə alınmayıb zirzəmiyyə dolan su nə suyu? Kanalizasiya suyu idi, oradan sızma var idi. Niyə görə işçi olduğunuzu? Mən heç nəyə də danmıram. Hazırda binada 50 ailə yaşayır və sakinlərin əksəriyyəti prokurorluq əməkdaşlarıdır. Bina qəzalı vəziyyətə düşdüyü üçün bəzi sakinlər yeni aldıqları mənzillərinə köçmək istəmirlər. Tikintini aparan podratçı şirkət və sifarişçi Qayğı MTK problemi həll etmək əvəzinə məsuliyyəti bir-birlərinin üzərinə atırlar. Xüsusən də qurum suyu ilə bağlı çox ciddi problemlər var. Aşağı mərtəbələri, xüsusən də qaraj hissəsini daha çox su basır. Bu hündür mərtəbələri binanın dağılmasına və orada ciddi insan tələfatına da yol aça biləcək problemləri gətirib çıxara bilər. Binanın zirzəmisi balıq oğlum. Mən köçəndən Ağcaqana dəlindən imkan yoxdur. Su ilə əlaqədərdir. Nə bilim, o tərəfdə pəncərələr qırıqdır. Ham ondan şikayət edib. Uşaqları gecələr çıxardırıq. Uşaqların üstünə düşər. Çox narahatıq. Baş prokurorluqdan isə bildirildi ki, bina prokurorluq işçilərinin mənzil şəraitinin yaxşılaşdırılması məqsədi ilə Qayğı Mənzil Tikinti Kooperativinin sifarişi əsasında inşa edilib. Hazırda binanın kommunal və digər xidmətləri sözügedən MTK tərəfindən həyata keçirilir. Qeyd olunan MTK-nın prokurorluq orqanları ilə hər hansı bağlılığı yoxdur. Rəşad Vəkiloğlu, Üzeyir Ağayev, Space Xəbər.